Salam, Mingəçevir Dövlət Universiteti Mexanika Kafedrasının müəllimi Əliyeva Şəfa. Trikotaj məmulatları fənnindən bugünkü mövzumuz nizamlı trikotaj məmulatların texnoloji parametrlərinin layihələndirilməsidir. Səthi fang və katon maşınlarında istehsal olunan nizamlı məmulatların texnoloji parametrlərinin layihələndirilməsi üsulu prinsipcə yarım nizamlı trikotaj məmulatlarda olduğu kimidir. Burada əsas fərqli cəhət, məmulat hissələrinin işçi çertyojlarının qurulması, ilmə parametrlərinin hissələr və bölmələrə görə təyin edilməsi, ilmə cərgələrinin sayının və hissələrin eninin dəyişdirilməsi üçün ilmələrin artırılması və azaldılması qaydasının müəyyənləşdirilməsi, sahələr üzrə hissələrin kütləsinin təyin edilməsi və başqa texnoloji məsələlərin həllidir. Bu və ya digər məsələlərin həllində mühüm rol oynayıb, hissələrin sahələri və hörmənin növünə uyğun ilmənin parametrlərinin layihələndirilməsi iki istiqamətdə yerinə yetirilə bilər. Birinci istiqamətdə bu məqsədlə verilən xətti sıxlıqlı iplikdən sınaq nümunəsi hörülür. Nümunə hörülərkən fikir verilməlidir ki, hörücü maşının sinifi ilə işlədilən ipliyin xətti sıxlığı uyğun gəlsin, əks halda alınan nəticələr düzgün olmayacaq və toxunan məmulat keyfiyyətsiz alınacaq. Sınaq nümunəsi hörüldükdən sonra, yəni sınaq nümunəsi eni və uzunu 40 sm ölçüsündə hörülür. Sınaq nümunəsi hörüldükdən sonra onu ya presdə buxara verirlər, ya da dartmadan nəm parça vasitəsilə ütüləyirlər. Nümunənin faktiki eni və uzunluğuna, ilmə sütunlarının və ilmə cərgələrinin sayına görə ilmə addımı A və ilmə cərgəsinin hündürlüyü B tapılır. İlmə cərgələrini sökməklə ilmə sapının faktiki uzunluğu müəyyən edilir. Nümunəni çəkməklə onun kütləsinin ölçülərinə uyğun olaraq materialın xətti sıxlığını hesablayırlar. İkinci istiqamətdə isə nəzəri və empirik düsturlardan istifadə olunur. Hissənin bu və ya digər sahəsində iynələrin sayı, onların eni və ilmə addımı vasitəsilə təyin olunur. İlmə cərgələrinin sayı və hissələrin eni dəyişdikcə, ilmələrin artırılması və azaldılması qaydası məmulatın hər bir hissəsi üzrə hissənin müvafiq uzunluğu və ilmə cərgəsinin hündürlüyü nəzərə alınmaqla müəyyən edilir. Hissələrin kütləsini sahələr üzrə toplayıb hesablayırlar. Hissənin sahəsinin kütləsi M hesablanır. Əgər ilmələrin sayının artırılması və azaldılması aşağıda verilən ardıcıllığa uyğundursa, yəni U0, U1, U2, U3, UR-1 və UR, onda artırılma və azaldılmaların neçə dəfə yerinə yetirilməsinin sayı R ədədi istənilən həddinin düsturundan tapılır. Nəzərə alsaq ki, məmulat hissələrinin azaltma əməliyyatı ilə hörülən sahələrində axırıncı azaltmadan sonra baxılan sahə üçün hörülmə aparılmır, onda azaltma ilə hörülən şərti ardıcıllıqlı zolaqların sayı G bərabərdir. R-1 artılma ilə alınan sahədə isə əksinə hörülmə aparır. Onda G R-ə bərabər olur. Azaltma ilə hörülən sahədə ilmə cərgələrinin ümumi sayı G bərabərdir R-1 olduğundan sapın nömrəsi tapılır və 14-cü katon maşınında nizamlı üsulla alınan cemperin texnoloji parametrlərinin layihələndirilməsinə baxa
bilərik. 50 ölçüdə qadın cemperi istehsal etmək tələb olunur. Bədən və qol hissələrinin, kəmərinin, bortunun hörülməsi iki tərəfli saya, gövdəsinin hörməsi saya, istifadə edilən xam mal yun, xətti sıxlığı 22 teks vurulsun 2-dir. Cemperin modelinə uyğun olaraq müvafiq hissələrin sxemi şəkildə göstərilmişdir. Ön və arxa kuponu və qol kuponu gördüyümüz kimi. Məmulat hissələrinin hesabatını aşağıdakı kimi aparırıq. Saya hörülməsinə uyğun olaraq ilmə modulunu sigma bərabərdir 21 götürsək, ilmə sapının uzunluğu L 4,4 mm, ilmə addımı A 1,1 mm, ilmə cərgəsinin hündürlüyü B isə 0,84 mm götürülür. Ön və arxa hissələrinin hörülməsi üçün yüklənmiş iğnələrin sayı 454 iğnə, qolun aşağı kənarını hörmək üçün iğnələrin sayı 218 ilmə, qolun enli yerini hörmək üçün iğnələrin sayı 372 iğnə götürülür. İlmə cərgələrini hesablamaq üçün cərgələrinin hesablanmasında nəzərə almaq lazımdır ki, kəmər hissəsi iki qat saya hörməsi ilə katon maşınında hörülür. Məmulatın bədən hissəsində, yəni ön və arxa hissələri, qol yerinin hörülməsi üçün yerinə yetirilən ilmələrin azaldılmasının sayını təyin edərkən, nəzərə almaq lazımdır ki, hər bir azaltmadan sonra işləyən iğnələrin sayı hər tərəfdən 2 iğnə dəyişsin. Ön və arxa hissələri üçün azalmaların sayı 42 ilmə olacaqdır. 3 sahəsində azalmaları ilmə cərgələri üzrə aşağıdakı kimi hörmək olar. Bu hissədə birinci və sonuncu azalma arasında 41 ədəd müxtəlif ölçülü şərti düz bucaqlı zolaq yaranır. Düz bucaqlıların hər birində eyni sayda ilmə cərgələri olur və fərqli sayda iğnələrdə hörülür. 3 sahəsində ilmə cərgələrinin sayı 287 olarsa, onda hər bir düz bucaqlı zolaqdakı ilmə cərgələrinin sayı K bərabərdir 7 olar. Deməli, hər 7 cərgə hörüldükdən sonra hər tərəfdən 2 iğnə işdən çıxarılır. 14-cü sinif katon maşınında iğnədanın enini hesablamaq üçün ön və arxa hissələri hörülür. Bunun üçün 34 ingilis düymü, qol hissələrini hörmək üçün 28 ingilis düymü götürülür. 3 sahəsinin hörülməsində ilk azaltma əməliyyatı 2 hissəsinin sonunda yerinə yetiriləcək. Bu, o deməkdir ki, 450 iğnə ilə birinci, 446 iğnə ilə ikinci, 442 iğnə ilə üçüncü və s. 7 cərgədən ibarət şərti düzbucaqlı zolaqlar hörüləcəkdir. Məmulatın qol hissəsində ilmələri artırma və azaltma prosesi nisbətən fərqli gedir. Qolun iki hissəsində ilmələrin artırılmasını hər tərəfdən bir ilmə, üç sahəsində isə ilmələrin azaldılmasını hər tərəfdən iki olmaqla yerinə yetirmək katon maşınının texnoloji imkanları daxilindədir. Qolun bilək, yəni bort hissəsi və ən böyük sahəsindəki iğnələrin sayına görə ilmələrin artırılma sayını tapaq, R bərabərdir 76-ya. İlmələrin artırılmasının dövrlüyü 6 cərgədən 1-dir. Nəzərə almaq lazımdır ki, qolun iki hissəsində ilk artırma əməliyyatından əvvəl 218 iğnədə 6 cərgə hörülür. İlk hörülmüş 6 cərgəli şərti düzbucaqlı zolaq
220 iğne ile sonuncu 6 cərgəlik düz bucaqlı zolaq isə 370 iğne ilə hörülür. Qolun 3 sahəsində azaltma əməliyyatı və 4 sahəsində hörülmə bədən hissəsindəki qaydada yerinə yetiriləcək. İlmələrin azaldılmasının dövrülüyü 4 cərgədən 1-dir. Və sonda vahid cemperin kütləsinin hesablanması yerinə yetirilir. Cemper 1 ön plus 1 arxa və plus 2 qol hissələrindən ibarət olarsa, onda katon maşınında hörülən vahid məmulatın kütləsi 194 qram təşkil edir. Çox sağ olun.